kadrlar layık olduğu yerde değil. Üreyi yanmar, onu bırak koyuplar. Layık olmayan bir adamdı. O ne o dövüşçünü dərk eləyə bilir, nə onun keçdiyi yolu dərk eləyə bilir, nə onun psixoloji halını, nə onun maddi halını, hardan dərk eləyəcək? Bu insanlar milyonlara sahibdir. Azərbaycanın respublika kimi, cümhuriyyət kimi çox problemləri var. Vəzifələr hansı şərtlərlə verilir, məlumdur. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman yazıçı Mehriban Vəzir bildirib. O qədər qazinin canına qəsd etməsi ona görə baş verir ki, kadrlar layiq olduğu yerdə deyil. Məmurların milyardları var. 300 manat alan insanın problemini dərk edə bilmir. Onlar ümumiyyətlə insanların problemlərini dinləmək belə istəmir deyə. O əlavə edib. Azərbaycanın respublika kimi, cumhuriyet kimi çox ciddi problemləri var. Elə Türkiyənin də adını çəkdik. Türkiyədə də problemlər çoxdur. Cumhuriyetçilik baxımından. Vəzifələr hansı şərtlərlə paylanır, kimin dəstəsidir, kimin klanıdır, kimin qohumudur, kimin yerlisidir. Yəni, utanc verici bir şeylər baş verir. Layiq olan, məsələn, o qədər qazilər intihar elədi. Bu ondandır ki, kadrlar layiq olduğu yerdə deyil. Ürəyi yanmır, onu bura qoyublar, layiq olmayan bir adamdır. O, nə o döyüşçünü dərk eləyə bilir, nə onun keçdiyi yolu dərk eləyə bilir, nə onun psixoloji halını, nə onun maddi halını, hardan dərk eləyəcək? Bu insanlar milyonlara sahibdir. Avropada sırayla küçələr boyu evləri var. Onlar 300 manat alan insana başa düşmürlər o nədir. Heç dönüb baxmaq da istəmirlər. Heç onların problemlərinə də baxmaq istəmirlər. Amma ora layiq olan, seçilmiş bir adam, yəni seçilmiş, gerçəkdən layiq olan bir adam otursa, onun ürəyinin içinə qədər yanar, hiss eləyər ki, bu qazidir, bu döyüşüb. Bu mənim bu kreslada oturduğum üçün döyüşüb. Kimisi ölüb, kimisi yarımcan qayıdıb gəlib. Və biz bu günümüz üçün, o bayrağın qaldırılması üçün, o xan kəndinə ayaq qoymaq, xan kəndinə ayaq qoymaq ayağımız dəyə bilərdi. Bu 30 ildə bizdə belə bir təsəvvür belə yox idi. Biz ancaq arzulurduq ki, hə, inşallah mən də görməsəm gələndən sonraki nəsillər Şuşanı görəcək. Bu arzu ilə xan kəndinin adını belə çəkmirdik. Amma nə mutlu bizə xoş halımıza ki, xan kəndində bayrağımız dalgalanır, dövlət idarələri açılır orada. Bu adam, sözümün canı odur ki, vəzifələrə düzgün adamları seçmək lazımdır. Pulla vəzifə satmaq, ya yetər, yetər.